Paşinyan yenə də rəqəm imitasiyasıyla məşğul olmağa başlayıb və iş orasındadır ki, rəsmi Bakı hələ də rəqəmlərlə bağlı son konkret açıqlama verməyib və tam olaraq da haqlıdır. Çünki biz müharibədən 3 il keçməsinə baxmayaraq, hələ də delimitasiya prosesi başlamadığına görə, yəni bu bütövlükdə texniki məsələlər və hansı xəritələr üzərində bu delimitasiya işləri aparılacaq, tam dəqiqləşmə olmadığına görə, indi Paşinyan yenə də tələsir və qabağa düşüb yeni bir açıqlamalar verir. Bəlkə də öz daxili auditoriyasına və yaxud da beynəlxalq auditoriyanı çaşdıra biləcək müəyyən açıqlamalar verməklə ya fikir yayındırır, ya da ki, bu rəqəm məsələsini yenə də şişirtməklə xüsusi olaraq Almatı deklarasiyasını deyir. Adı iş orasındadır ki, Almatı deklarasiyasında ümumi bir bəyannamə imzalanır. Bəli, Sovet dövründə inzibati sərhədlər əsas götürülməsi ilə bağlı müəyyən öhdəliklər olub və qarşılıqlı şəkildə sərhədlərin toxunulmazlığı, ərazi bütövlüyü məsələsi ən vacib detallar kimi həmin bəyanata salınıb. Ancaq rəqəmlər barədə hələ də Sovet dövründə istər 75-ci ildən bu tərəfə, 77-ci il son kartografiya işlərindən 90-cı il, 91-ci ilə qədər, yəni deklarasiya qəbul olunana qədər də bir çox sahələr, xüsusən də torpaq sahələri Ermənistan tərəfə verilib. Bu, yəni uzun müddətli bir icarə şəklində, Sovet hakimiyyəti vaxtında. Üstəgəl 75-ci ilin qədər də bir neçə, istər 20-ci illər, 30-cu illər torpaqlar peşkəş şəklində və yaxud da kimlərinsə bir qələmi ilə çızılması ilə bu torpaqlar verilib Ermənistana. İndi Ermənistan da başnazir də Paşinyan yenə də bu tarixi bir fürsət bilib 29.8 deyil, ancaq 29.8-in içində bəli, o anklavlar var, geri qaytarılacaq Azərbaycana, ancaq yenə də bu bir neçə problem yaradır və bu problem də yaradacaq qarşıdakı illərdə biz delimitasiya prosesini başlasaq.